Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrdən sonra xaricdə yaşayan azərbaycanlılara ermənilər tərəfindən bir hücumla təşkil olunur. Azərbaycan tərəfi, Azərbaycan Xarici İşlər Nazirliyi, ümumilikdə Azərbaycan hökuməti bu istiqamətdə nə etməlidir ki, həmin şəxslər cəzalandırılsın? Fərz bəy, xoş gəlmişsiniz. Sualınıza görə minnətdaram. Mən hesab edirəm ki, birinci növbədə Azərbaycan Xarici İşlər Nazirliyinin rəhbərliyində baş verən dəyişikliklər yeni dünənlərim səfirlərlə, Azərbaycanın xarici olan səfirləri ilə Xarici İşlər Nazirinin görüşlər keçirməsi, danışıqlar aparması, tapşırıqlar verməsi halları var. Bu prosesdə daha çox hüquqi və siyasi məsuliyyət Xarici İşlər Nazirliyinin üzərində deməzdim, onların üzərində deyil. Daha çox Diaspora Komitəsinin üzərindədir, Fuad Muradovun üzərindədir. Xarici İşlər Nazirliyi məsələni hüquqi, diplomatik daha doğrusu qaydada həll etməyə çalışmalıdır. Diaspora Komitəsi isə xaricdə yaşayan azərbaycanlıların hüquqlarının müdafiəsi istiqamətində iş aparmalıdır. Mən düşünürəm ki, ölkə prezidentinin məndə olan informasiyalar bunu deməyə əsas verir ki, proseslər dünyada azərbaycanlılara qarşı erməni vandallarının törətdiyi o əməllər prezidentin də şəxs nəzarətindədir və həmin o şəxslərin cəzalandırılması istiqamətində zəruri tədbirlər görülməsi barəsində aidiyyatlı qurumlara tapşırıq verilibdir. Mən düşünürəm ki, dünyada baş verənlər həm də bir daha onu göstərdi ki, Ermənistan və erməni xalqı hansı xislətin sahibləridirlər. Onlar bir daha özlərinin vandallığını dünyaya nümayiş etdirdi. Onlar bir daha nümayiş etdirdi ki, onlar qan tökməyə maraqlıdırlar. Onlar bir daha nümayiş etdirdilər ki, bu prosesin sülh yoluyla həllində maraqlı deyillər və həm dünya devlətlərində azərbaycanlılara qarşı törətdiyi əməllər bunu deməyə əsas verir, həm də 12 iyuldan etibarən cəbhə bölgəsində atəşkəs rejimini çobud surətdə pozaraq Azərbaycanın dünya tərəfindən qəbul olunmuş sərhədlərini zaten 20% işğal ediblər. Hələ bu dəqiqədə dünya tərəfindən Azərbaycan ərazisi kimi tanınan Tovuz, Azərbaycanın Tovuz rayonuna hücum çəkmək istəyirlər, orada post tutmaq istəyirlər. Yəni bunların biz illərdir işğalçı siyasətindən danışırıq, amma bizim danışmağımızdan daha yaxşı özləri özlərini dünyaya tanıtdılar. Ki onlar qonşuluqlarında istənilən devlət üçün, istənilən millət üçün təhlükədirlər və təcavüzkər siyasətlərindən hələ də əl çəkməyiblər. Burada üzücü olan hadisə 12 iyul ərəfəsində Ermənistanın Azərbaycana qarşı etdiyi silahlı təxribatda qonşu dövlətlərdən Gürcüstanın və digər adları çəkilir olaraq silah satan Yordaniyadır, adı digər bir dövlətdir, Serbiyadır, bəli. Bunların da o prosesdə onları silahlandırması və qonşu Gürcüstanın ərazisindən tranzit kimi istifadə edilməsi çox üzücüdür. Mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti də, Azərbaycan müxalifəti də bu barədə çox ciddi düşünməlidir və zəruri qəti tədbirlərə əl atmalıdır ki, qarşıdakı dönəmlərdə belə hallar bir daha olmasın. Bəs Azərbaycan tərəfi, ümumiyyətlə Azərbaycan vətəndaşı xarici erməniyə zorakılıqla mı cavab verməlidir, yoxsa hüquqi yolla? Yox, bizim ermənilərdən fərqimiz var. Ermənilər öz xislətlərini nümayiş etdirir. Burada fərdi yanaşma var, dövlət yanaşma var. Fərdi yanaşma budur ki, fərdi müstəvidə istənilən fərd, istənilən ona qarşı hücum edən şəxsə özünü müdafiə məqsədi ilə istənilən formada cavab verə bilər. Bir də var dövləti baxış. Dövləti baxışda dövlətin imicdə nəzər alınmalıdır və dövlətinə vətəndaşı güvənməlidir. Dövləti ilə birlikdə bütün bu problemləri, daha doğrusu bu vandal aqda cavab verməlidir. Hesab edirəm ki, dövlət də vandalizmə, vandalizmdən cavab verməyin tərəfdarı deyil. Dövlət hüququ müstəvidə
mübarizə aparmağın tərəfdarıdır. Mən burada arzulayardım ki, aidiyyatı qurumlar, Diaspora Komitəsi, Xarici İşlər Nazirliyi, dünyada yaşayan azərbaycanlılarla paralel, ən yüksək səviyyədə paralel iş aparsın və onların maarifləndirilməsi işinə başlasın. Onlarla hüquqi müstəvidə, onlara dəstək olmağa başlasın. Əks halda Diaspora Komitəsi və Xarici İşlər Nazirliyi bu prosesdə rol oynamazlarsa, bu prosesin arbitri ola bilməzlərsə, fərdi qaydada gedən proseslər kontroldan çıxa bilər. Yəni, bir Azərbaycanlıya qarşı bir erməni cinayət törədir, həyatı üçün təhlükə olan zərbə indirir ona, o da təbii ki, durub baxası deyil ki, o da müdafiə məqsədində nələrsə etməlidir. Və bu, dünyada xoşagəlməz hallara gətirib çıxara bilər və mən sizə burada biraz da bir xatirəyə getmək istəyirəm, daha doğrusu tarixə getmək istəyirəm. Bu gün dünyada baş verənlər 88-89-cu illərdə yaşanmış prosesin sanki təkrarıdır. Və bu prosesləri alovlandırılmasında o vaxta maraqlı olan şəxslər ermənilər idi, ermənistanlılar. Azərbaycan və ermənistanlılar arasında fərdi, əlbəyağa konfliktin olması, bir-birilərinə qarşı bir tərəfli qaydada azərbaycanlıların fiziki olaraq zədələnməsi, fiziki olaraq məhv olunması, Ermənistandan deportasiya siyasəti, Rusiyada Ermənistanlıların azərbaycanlılara təcavüzü, Avropada, Amerikada elə o zaman Sumqayıtda bir provokasiya törənmişdi. Ermənilər özlərini öldürürdü. Rus kəşfiyyatı da bu prosesdə olaraq kömək edirdi. Və bu prosesləri də yönətmək istəyirlər Azərbaycanın üzərinə. Oxşar siyasətdir, fərqli zamanda, fərqli coğrafi məkanlarda. Bu prosesin bu tərəfi. Digər tərəfi, mən burada diqqəti 14 iyula çəkmək istəyirəm. Bu, hazırlanmış bir informasiya müharibəsidir. Təsəvvür edin, bir xüsusi epizodu mən deməyi özümə borc bilirəm. 14 iyul axşamı Azərbaycan xalqı öz ordusuna, öz dövlətinə dəstək məqsədi ilə küçələrə axışmışdı. Öz ordusuna dəstək ifadə edirdi, gəldi Milli Məclisin qarşısına və s. Mən və bizim tərəfdarlarımız da həmin ərazidə idi. Mən ərazidən tez-tez uzaqlaşırdım, ətraf ərazidən monitoring aparıb, təzən Milli Məclisin önündə toplaşmış insanların yanına gedirdim. Demək ki, həmin ərazidə bir qədər əhalinin çox olması səbəbindən internetdə problem var idi. İnternet bir qədər, belə demək mümkünsə, məhdudlaşdırılmışdı. Demək ki, mən ərazini tərk edəndən, Milli Məclisin qarşısından ərazini tərk edəndən təxminən 5 kilometr, 6 kilometr aralıqda mənim internetim çox yaxşı işləməyə başladı və mənə bir neçə yoldaş, bir neçə partiyadaş bir səs atdı. Orada bir vətəndaş Azərbaycan səsi ilə, Azərbaycan vətəndaşı ağlaya-ağlaya belə bir həyəcan təbiri ilə bəyan edir ki, 812 saylı hərbistəni vurdular, ay, bütün hərbistə qırıldı, bunu hamıya atdım və s. Bu, bilirsiniz nə idi? Bu, informasiya müharibəsi idi. Azərbaycan vətəndaşlarının ordusuna, dövlətinə dəstək durmağa çıxdığı bir anda bu səsin yayılması təsadüfü deyil idi. Həmin o saatlarda bu yayıldı. Məqsəd nə idi? Məqsəd buydu ki, on minlərlə insanın toplaşdığı, meydanda olduğu, strateji binaların yanında olduğu bir vaxtda bu səs sürətlə Bakıda və Azərbaycanın müxtəlif yerlərində yayılsın, bu paraşa, bu şayə və o meydanlarda, meydanda olan insanlarda da bir həyəcan yaratsın, agresiya yaratsın və həmin o ordusuna, dövlətinə dəstək vermək niyyəti ilə çıxmış insanlar informasiyasızlıqdan və yaranmış təşviş sayəsində, yaranmış siz dediyiniz kimi agresiyaya, bu proses agresiyaya keçsin və nəticədə Azərbaycan xalqının ordusuna, dövlətinə verdiyi dəstək aksiyası başqa müstəviyə yönəlsin. Çox şükürlər ki, bu qabaqçadan hazırlanmış təxribat da uğursuzluqla nəticələndi. Azərbaycan düşmənlə döyüş şəraitindədir. Hər gün bir əsgərimiz şəhid olur. Hər gün bir zabitimiz şəhid olur. Bu vətən, bu dövlət generalını şəhid verən bir məmləşətdir.
belə bir məmləşətdə Qarabağ mövzusu söz konusu olduğu halda iqtidar, müxalifət münasibətləri dayanır və dayanmalıdır da. Və məhz o 42-43 siyasi partiyanın vahid formada müxalif partiyaların vahid formada hakimiyyətə, iqtidara və dövlətinə verdiyi dəstək buradan qaynaqlanır. Biz düşmən qarşısında müxalifliyimizi, iqtidarla aramızda olan rəqabəti dayandırmalıyıq. Vahid səngərdə, vahid cəbhədə düşmənə qarşı savaşmalıyıq. Bəli, mənim rəhbərliyə etdiyim partiya müxalif partiyadır. Mənim rəhbərliyə etdiyim partiya İlham Əliyev iqtidarına qarşı müxalifətdədir. Və mənim rəhbərliyə etdiyim partiya demokratik seçki yoluyla iqtidar olmaq istəyir. Bunu önünə hədəf qoyub, məqsəd qoyub. Amma cəbhədə qızğın döyüşlər getdiyi halda mən müxalifət deyiləm. Mən cəbhədə döyüşlər getdiyi halda Ali Başkomandan İlham Əliyevin əsgəriyim. Fərq yoxdur. Yəni bunu o bəzi dodaq büzənlər var, anlamırlar, anlamaq istəmirlər ki, dövlət nədir, dövlətçilik nədir, vətən nədir, torpaq nədir. Bunu başa düşə bilmirlər. Onlar üçün torpaq işğal olunsun, təşkilatlar dəyişsin. Bu yanaşma doğru deyil. Mən bütün Azərbaycanın sıravi vətəndaşı olmağa hazıram. Nəinki torpağının 20% işğalda olan Azərbaycanın hansı bir məmuru, dövlət rəsmisi olmaqdansa. Mənim üçün təkrar edirəm. Düşmənlə savaşda İlham Əliyev vali başkomandandır. Düşmənlə savaş olmayanda o mənim siyasi rəqibimdir. Asbə, siz toxundunuz Milli Məclisin qarşısında olan hadisəyə. Mən də istəyərdim bu insanların, bir qrup insanın Milli Məclisə daxil olmasına. Ümumiyyətlə, orada olan bir qrup təxribatçı şəxs demək olar ki, orada hər şey ələ almağa çalışdı, amma bundan nail olmadı müəyyən qədər. Bəs orada baş verən hadisələr kimin işi idi? Nəyin nəticəsi idi? Söhbət Milli Məclisə girməkdən bəli, bəli. Fərid bəy, mən orada olan şəxs olaraq o prosesləri kimdənsə eşidən yox, canlı gözü ilə görən insan olaraq deyirəm sizə. Orada olan proses, mən düşünmürəm ki, ciddi təxribat idi. Orada olan proses vətənpərvərlik ruhunda olan insanın, bir qrup insanın öz hisslərini, öz emosiyalarını düzgün ifadə edə bilməməsi ilə bağlı idi. Və burada da, bilirsiniz, orduya, dövlətinə, millətinə dəstək verməyə gəlmiş və xüsusi vurğuluyuram onu, prezidentinə dəstək verməyə gəlmiş 10 minlərlə insan var. Niyə məhz prezidentinə, mən belə əminliklə deyirəm, orada Ali Başkomandana ünvanlı şuarlar var idi, orada qeyri-siyasi şuar yox idi, daha doğrusu siyasi şuar yox idi. Bütün şuarlar prezidentə dəstəkdən, dövlətə dəstəkdən, orduya dəstəkdən ibarət idi. Yəni, orada olan o insanların içində mümkündür ki, hətta protest elektoratının nümayəndələr olsun. Amma hətta onlar belə siyasi şuarlar səsləndirmirdilər. Dövlətə siyasi tələblər olan şuar yox. Dövlətə, millətə, vətənə və onun prezidentinə dəstək ifadə olunurdu. Yecanə orada siyasi xarakterli şuar Nəcməddin istifa şuarları idi. Yəni, Sadıqovun istifasını tələb edirdilər. Bu da normaldır. Azərbaycan cəmiyyətinin ki, bu, yəni, bu Nəcməddin Sadıqovun ordu rəhbərliyində olduğu müddətdə də Azərbaycan tərəfi məğlub duruma düşüb, ərazisində 20% işğal olunub. İndi həmin o Nəcməddinin Qaracaq rəisliyi ilə biz o torpaqları azad etmək istəyirdik. Yəni, bu döyüşə bilirdi, onu da döyüşərdi. Bu döyüşmək istəyirdi, onu da imkan verməzdi torpaqlar azad, işğal olunsun. Yəni, belə bir insanla müharibə aparmaq olmaz. Nəsə. Yəni, istifaya getməlidir. Getməlidir, mən o şuara şərikəm, dəstəkləyirəm, altdan imzalatma atıram. Mən də o şuarı dəstəkləyənlərdən idim. Amma bunu sıravi vətəndaşlar deyirdi, hansısa siyasilər yox. Müdafiə Nazirliyi, bu orduya dəstək verməyə gəlmiş insan kütləsinin, on minlərlə insanın qarşısına yüksək səlahiyyətə adam çıxartmaqdansa, yəni, misal üçün, Zakir Həsənov özü gəlib, çıxış edib, xalqın qarşısına çıxsaydı, mən əminliklə deyirəm ki, sizə, o hadisələr olmayacaqdı. Müdafiə Nazirliyi bir general mayoru çıxadıb ora. Baxmısınız mı o kadrlara? Bəli, bəli. O generalın adı nədir?
Vallahi tanımırdı. Orada olan 10 binlərlə insan da tanımır. Siz jurnalistsiz, sektordasınız, ictimai siyasi həyatla maraqlı adamlarsınız. Həmin o general mayoru, mən siyasi ilə məşğul, mən tanımırdım. Mənim ölkəmin generallarda hörmətim var. Bunu hörmətsiz kimi qəbul etməsinlər. O indi siyasətlə məşğul olmur, tanınmaya bilər, hərbi sferada bəlkə də ən yüksək tanınan adamdır. Amma sıralı vətəndaş bunu tanımır. Bu normaldır. Və biabırçılıq budur ki, orada gəlib tribuna qurublar. Səs gücləndirici aparat gətiriblər. O da işləmirdi. İşləyirdi. Eyni bu boydaydı. Həmin o səs gücləndirici aparatın. Hündürlüyü də bu boydaydı. Və bu boyda aparatla 20 mindən artıq əhaliyə söz deyilir. O mikrofondan o sözü maksimum orada yaxın, yəni 10 metrin 10 metrə bir 100 kvadratlıq ərazidə olan 500-600 nəfər eşidə bilərdi. Yerdə qalan 9 min insan eşitmir. Bu hörmətli general mayorun nə dediyini ümumiyyətlə uzaqdan da bilinmir kimdir. Səs də gəlmir. Vətəndaşlar da bir səlahiyyətdə adamı, məsələn Zakir Həsənov görürsə tanıyarlar, susarlar, dinləyərlər. Ya Usubov Raminova gəlmişdi. Niyə gəlmişdi, niyə getdi? Bir Qarabağlı məmurdu. Ən azından sol çıxış eləsi idi. Oraya gələn insanlar, Usubovu yəni, tanınmış simadı, dinləyərdilər. Bir Xocalıdan olan, bir Şuşadan olan bir insan kimi dinləyərdilər. Ki bu da həmin torpaqların azad olmasını istəyən insanlardandır. Çünki öz doğraldı. Bir hər bir formada şəxsi çıxartdılar, o danışdı, onun danışığını yaxın 300-500 nəfərdən başqa heç eşitmədi və hətta fitə basdılar, eşitmirik, ucadan şuarları səsləndi. Həmin o hörmətli general da öz işini bitmiş hesab eləyib, planşetini atdı çiyninə, tribunanı tərk etdi, tribunanı verdi qara çütlüyə, sözün yaxşı mənasında. Qara çütlüyə də emosiyayla, həmin o tribunada, yəni qurulmuş tribunadan, xalqın diqqəti fokuslanmış tribunadan. Orada təbii ki, təxribatçı da ola bilər. Təkcə, mən qara çütlə deyəndə, mən deyirəm ki, onun içində bəli provokator da ola bilərdi. Bəlkə də var idi. Onlar da getirdi mi? Onlar da getmədi. Onlar da aşağıda olan ordusuna, devlətinə, millətinə dəstək durmağa gəlmiş soydaşlarımıza tribuna bunların əlindədir. Avtomobilin sıçanı bunların əlində keçdi. Həmin o general mayor və həmin o tribunanı quran var, tribunanı verdilər bir insanlara, çıxıb getdilər. Həmin o tribunada olan insanlar da xalqa səslənərək hamını milli məclisə dəvət elədi. Və provokasiya belə başladı. Milli məclisə istiqamət verilməsinin səbəbi də buydu ki, səlahiyyətli şəxs çıxsın bizim qarşımıza çıxış etsin. Onu tələb edirdilər. Milli məclisə niyə getdilər? Çünki Usubov, Rami Usubov, cəmaatın gözü qarşısında gəlib avtomobildən düşüb, polislərin müşahidə ilə gedib girmişdi milli məclisə. Və cəmaat da düşünürdü ki, daha səlahiyyətli şəxs Prezidentin Təhlükəsizlik Şurasının katibi milli məclisdədir. Təbii ki, gecənin o saatında o insanlar orada hansı deputatın olmasını gözləmirdilər. Yəni, bu vaxt deputat orada necə yazır? Gözlərilə Rami Usubov orada girdiyini görüblər. Sanki kimsə işarə verib ki, səlahiyyətli insan buradadır, fokuslanın bura. İndi Rami Usubov bunu bilərəkdən edib, bilməyərəkdən edib. Bunu tarix göstərər, zaman göstərər. Mən düşünürəm ki, bu prosesi daha doğrusu öz xeyrinə yönətmək istəyən 5-ci kolon var idi onların içində. Bəli, kimdir bu 5-ci kolon? Kimdir Ramiz? Elə Rami Usubovun özü. Və onların əlaltıları, onların müxalifətdə də əlaltıları var, gizli deyil. Mən 2016-da hələ Ramiz Mehdiyevin qılıncının sağı-solu kəsəndə, yəni deyirəm, sizin kanala demişəm ki, Azərbaycanda olan bütün cinayətlərin başında Ramiz Mehdiyevdir. Yəni, onda Ramiz Mehdiyev prezidentin icra partının rəhbəri idi. İndi izləyiciləriniz deməsin ki, Ramiz Mehdiyev işdən çıxandan sonra onun haqqında... İşdən haqqdan çıxarmı belə, akademiyadan? Yox, yəni strateji postdan çıxandan sonra Arasif onu vurur. Yox, mən onu vuranda sizin kanalın arxivində də qalır kanalın üçün. 2016 idi və o administrasiyanın rəhbəri idi. Bütün cinayətlərin başında o onun himayə etdiyi qrup Provka deyilir, 5-ci kolon.